Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Araba kanalında yayımlanan Əsəni Axtarıram əverilişinin canlı efirində dava düşüb. Oxu24.com xəbər verir ki, verilişə gələn Ruhiyyə adlı qadınla ekspert qismində verilişdə əyləşən yazısı Elnurə Abdullayeva arasında dava düşüb. Buna səbəb isə uşaqlarını axtarmaq üçün efirə gələn qadının ekspert tərəfindən geyiminə görə tənqid və daha sonra təhqir olunması olub. Bu zaman zalda əyləşən digər tamaşaçılar da ekspertə qarşı çıxıb. Bu zaman studiyada olan gərginlik daha da artıb. Veriliş efirə bir neçə dəqiqəlik səssiz olaraq yayımlanıb. Verilişin eksperti şikayetçi qadına mikrofonu alıb təpənə çırparam deyərək onu təhqir edib. Daha sonra ekspert iştirakçıya az, sən kimsənə deyərək üzərinə hücum çəkib.